Bakının bəzi məktəblərində həftənin 5 günü artıq əyani dərslər keçirilir. Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdür müavini Xəyali Əhmədzadə pandemiya şərtlərinə əməl etməklə mayın 17-sindən 1-ci və 9-cu siniflər üzrə 9 məktəbdə tam əyani tədrisə keçildiyini bildirdi. Layihə tutumu və şagird sıxlığı imkan verən 16, 44, 50, 122, 140, 153, 161, 173, 231 nömrəli ümumi təhsil müəssisələrində Təhsil Nazirinin müvafiq əmrinə əsasən pandemiya qaydaları gözlənilməklə 1-9-cu siniflərdə həftədə 5 gün, məktəbə hazırlıq qruplarında isə həftədə 4 gün olmaqla əyani tədris təmin edilir. Xatırladaq ki, mayın 8-də Təhsil Naziri Emin Əmrullayev Facebook səhifəsindəki canlı yayımda qeyd edib ki, mayın 17-sindən 5 regionda da həftədə 3 dəfə ibtidai, 2 dəfə 5-9-cu sinif şagirdləri üçün əyani tədrisə başlanılacaq. Stat 10-11-ci siniflər üçün hələ də distant formada tədrisə davam ediləcək. Həm epidemioloji, həm vaksinasiya, həm də sinif ölçüləri imkan verdiyi halda qaydalara əməl etməklə həftədə 5 dəfə əyani tədrisə qayıdacağıq. Statın sonu.